İFO Xəbər kanalımıza xoş gəlmisiniz. Erməni vandalizmçiləri kanalımızı şikayət edir. Hər kəsdən kanalımıza abunə olmağı, videonu bəyənib müzakirələr bölməsində böyük hərflərlə Qarabağ Azərbaycandır yazmağınızı xahiş edirik. Öncədən hər kəsə təşəkkürlər. Azərbaycan Milli Elmlər Akademiyasının rəhbər strukturunda baş verən gərginlik və çəkişmələr bitmir. Ameyanın Tarix İnstitutunun rəhbəri Kərim Şükürovun Akademiya Prezidenti Ramiz Mehdiyev ilə çəkişməsi bir baxdılar elmi ocaqdan kənarlaşdırılan və 10 aydan çoxdur məhkəmə qalmaqalı ilə üz-üzə qalan Ameyanın İşlər İdarəsinin sabiq müdürü, keçmiş nəqliyyat naziri Ziya Məmmədovun qardaşı Elton Məmmədovun məsələsini də gündəmə gətirib. Yeni Sabah AZ Elton Məmmədovun müsahibəsini təqdim edir. Elton müəllim, Ameyada nə baş verir? Elm ocağı niyə gərginlik və çəkişmə ocağına çevrilib? İnsanlar xidməti vəzifələrini əmək məcəlləsi və əmək müqaviləsinə uyğun olmayan şəkildə icra edən yerdə dedikodular. Bugün Ameyada 90% əməkdaş sadəcə olaraq əmək müqaviləsinə deyil, iş vaxtına uyğun gedib gəlməklə məşğuldur. Heç bir görəcəyi işlə məşğul olmur. Ameyanın çox ölkələrlə əməkdaşlıq etdiyi müqavilələri var. Dövlət o müqavilələrdən irəli gələn birgə elmi tədqiqatın ortaya qoyulması, çoxsalı alimlərin tamamlanmamış elmi məsələləri üçün Avropaya kifayət qədər vəsait verir. O vəsait isə təyinatı üzrə yox, şəxsi adamların maraqlarına sərf olunur. Mən bunları Ameyada İşlər İdarəsinin rəhbəri vəzifəsində işlədiyim dövrdə aydınlaşdırmışam və hamısı hesablama palatasının öz aklında əksini tapıb. Bu özbaşınaqların qarşısını almaq istəyən Elton Məmmədov kimi Azərbaycan ziyalısını, elm doktoru və professorunu uzaqlaşdırıb. Kənara qoymaq nə deməkdir? Özbaşınalıqlar, yeyintilər, yersiz köçürmələr, yüksək texnologiyalar parkının içərisində abşor zona kimi dövlət vəsaitinin verilərək oradan silinməsi kimi məsələləri ortaya çıxarıb vicdanlı əməkdaş kimi rəhbərə məruz etdim ki, bu işlər olub, amma olmamalıdır. Adını akademik qoyan Ramiz Mehdiyevin bugün rəyasət heyətinin üzvlərinə, idarə və təşkilat rəhbərlərinə, elm konsepsiyasına söykənən konkret mövqü ortaya qoya bilməməsi səriştəsiz idarə etmə sistemi deməkdir. Səriştəsizlikdən ortaya çıxan məsələlər isə dedikodulara, institut rəhbərlərinin birbaşa narazılığına gətirib çıxaracaq ki, bu da Azərbaycan ictimaiyyətinin bugün üzləşdiyi faktlardır. Özüm məruz qaldığım üçün bunlar hamısı həqiqəti özündə əks etdirir. Dedikodu şəxsi maraqlar deyəndə nəyi nəzərdə tutursunuz? Ramiz Mehdiyevin ətrafında olan akademiklərdən tutmuş idarə və şöbə rəislərinə kimi hamısına diktə etməklə məşğuldur. Kamal Əliyevin rəhbərlik etdiyi hüquq şöbəsinin fəaliyyəti ancaq çəkişmələrdən, dedikodulardan və akademiyanın qrupundakı yazışmalardan ibarətdir. Ramiz Mehdiyev erməni baldızının oğlunun Ameyada vəzifəyə qoyub. Gündə iş peşəsi qəzetdən qayçı ilə dedikoduları kəsməkdir. Üstəlik, rəyasət heyətində oradan buradan qovulmuş yaxın adamlarını və qohum əqrabalarını oturdu. Bugün həmin qohum əqraba Ramiz Mehdiyevə pas ötürür, çünki o öz-özünü idarə edə bilmir, öz fikrinin daşıyıcısı və icraçısı deyil. O zamanlar Ameyada Rasim Ağasiyev var idi, hansı ki zamanında Ramiz Mehdiyevin pasportu və qeydiyyat şöbəsində işləyən qayını Levan Qruskaya Yuryeviç ilə birləşib birbaşa ermənilərin Azərbaycan və Rus adı ilə Azərbaycandan köçməsinə xidmət ediblər. Ameyada ilə insanlar var ki, səsini çıxara bilmir. İxtisası üzrə uzun müddət mərkəzi kitabxanada fəaliyyət göstərən gənc xanımı da həqiqəti dediyi üçün təhvil və təslim aktına imza atmadığı üçün sıxışdırdılar. Hansı ki özündə dövlətin böyük tarixini və sirrini əks etdirən 1 milyondan çox kitab, eləcə də bütün sənədlər dövlət fondundan yoxa çıxıb. Ölkənin ideologiyasına kim rəhbərlik edir? Fatma Abdulzadənin nəzarəti və İsa Həbibbəylinin kurasiyası ilə Ramiz Mehdiyev. Ramiz Mehdiyev düşüncə tərzi ilə bugün oranı idarə edə bilmir. Tək patent almaq hələ elmin inkişafını demək deyil. Ameya elm ocağı ilə yanaşı həm də böyük təsərrüfatdır. Mən Yüksək Texnologiyalar Parkının ərazisində 800 kvadrat metrlik elmi tədqiqatların sonu olaraq tətbiq sahəsi yaratmışdım.